Hello, gedirəm fizioterapiya. Ən sonunda gedim əvvəl belimi eləyim, sonra görüm ayaqlarımı da elətdirərəm. Oradan çıxacağım, geçim Ulduz xanımın yanına, üst dudağımı düzəltməyə. Məsləhət istəmirəm sizdən, ona görə ağıl öyrətməyin. Lazım deyil. Dodaqlarını yan günə qoyursunuz. Siz özünüz qoymayın. Yaxınlarınızı, qızlarınızı, gələnlərinizi də qoymayın. Yaşımı? Mən elə çox deyən görmüşəm öz yaxın ətrafından. Sonra özlərinin dodağı qəşəng olsa, gəlinləri falan eləyib ona görə içinizdə saxlayın. Ümumiyyətlə kiminsə geyim tərzinə və yaxud elişdirməkdə türklər demişkən və yaxud xarici görünüşünə söz demək indi dəbə düşüb. Tərbiyəsizlik Azərbaycanda başalıb gedib. Tərbiyəsizlik mədəniyyətsiz və əxlaqsızlıqdır. Yalnız sizdən soruşanda deyə bilərsiniz, o da qulağına pıçıldaya bilərsiniz. Belə, dedim ki, biləsiniz. Biz mənim izləyicilərim tərbiyəlidir, amma qıraqdan olanlar tərbiyəsiz doludur da, nəşnəyini. Ulduz dedi ki, sağ olsun, Ulduz xanım mənim padırqamdır. Soruşmayın qiymətini, təq eləyəcəm qiymətini, özündən soruşarsınız. Çünki gelin mən Türk məhsulun qiymətini verəcəm, öz qiymətini. Yəni, kommersiya qiymətini yox. Neçə elətdirmişəm, Ulduz xanımdan soruşarsınız. Hə. Ona görə mezonda hədiyyə eləyəcək. Hamısının qiymətini təq eləyərəm Ulduz xanımı. Ulduz xanımın özündən soruşarsınız. Hətta kim istəsə Instagramda direktə yazar, nömrəsini verərəm. Özünə əlaqə saxlarsın. Mənim səhifəsində nömrə var ya, yoxdur. Ona görə deyirəm. Belə, gedək fizioterapiyamıza görə nə olur. Hə, dodağım düzdür şişir, hələ şişi olacaq. Hələ 3 gün vəbşi şişəcək, olacaq nə boydan, bülənter soy olacaq. Üstündə indi, burada qanım keçəcək indi. Salfetkanı gələk çıxartdım, sirim yaş salfetkanın əmanı. Ondan sonra 3-4 gün çox şişəcək, belə olacaq. Sonra yerinə oturacaq, bir ayın içində vəbşi yerində oturmalıdır dodaqlarım. Hə, altla uyğun gəlməsə gedib yarım qramda eləyəcəm. Belə. Temu kargomu da götürdüm, çörəyimiyim, sonra açarıq sizlə. Gedirik kargoya verməyə köynəyim. Elə pis oldum, elə materialı qəşəng. Mən onun köynəyi sərim üçün elə gözləyirdim ki, yoxdur, Sivaki 2-də falan elə taparam. Aparım Səlimlə verək, heyf. Çox gözləyirdim, materialı falan da qəşəng idi, amma Səlim uşqaya balaca idi. Varımı göstərim. Bunu Utopiyadan aldım. Gündəlik pedlərdir 2.90-a. Bunlar da 9 manata yaxın düşmüşlər. Deməli, My Hair Color yazırsınız. TikTokda sizin natural rənginizi götürür. Mənim öz doğma saç rəngim bu şəkildəkilər var. Bundan bir tık tünd, bundan bir tık yarım tık açıq. Fikrinizə gətirin, buna da oxşayır. Buna da bu şəkildə işıqlandırma falan verirlər. Bir qız eləmişdi. Bu ilə bunu qatmışdı birə-bir. İndi eləyərəm inşallah. Gedim gəlim. Fizioterapiya vaxt tapım. Deməli, Veysaloğlu belə. Dislike deyin niyə. Bu tayda açıqdır, bu tayda. Kloku götürmədim oradan. Dağıldı, töküldü. Gəl baxırda deyirəm ki, bunu bağlayın da. Hə, açırlar, yoxlayırlar. Açırlar, yoxlayırlar. Bunun burada yumru əslində. L'Oreal'ın belə işarəti olmalıdır. Yumru belə skoç. Açdınız, baxdınız şirkətin özündə. Üstündə belə açdınız, baxdınız, bağlayırsınız. Skoçlatdırdım, dedim sağlı yığ günən 6 ilə 11, 7 11-ə qarışıqdır bir-birinə. Veysaloğlu da, Rozman da belə. Adətən yaxşı olur. Kraskalara görə keyfiyyəti necə çıxacaq? Pis çıxmır kraskaların keyfiyyəti. Amma hər tərəf açıq olduğu üçün bir qədər şübhə yaratdı. Marketlərdə xoşum gəlmir, kraskalar almıram. Amma ya Olivia'dan ya Rozman alıram. Adətən Olivia'dan alıram. Amma Olivia'da bu rənglər yox idi. Görək, qatışdıranda mənim doğma rəngim oxşar bir şey alınacaq. Hello, gedirəm fizioterapiya. Saçım da dağıldı. Saçım da vaxt yox deyə rəngim dünən gördüyünüz kimi rəng aldım. Belə. Onu da şişib deyə, şişəcək bu əli 1-2 gün belə olacaq. Maska ilə gezirəm. Üzümdə qıyarıq. Mezadan sonra qıyarıq. İndi yazacaq, vacib idi eləmək. Vacib idi. Sizi ot qoymaq üçün vacib idi o haterlar var. Evdəkilər icazə vermir göyə təbii tərəf. Bəli, vacib idi. Məsləhət istəyəndə, siz soruşanda, vacib ya vacib olmadığını soruşanda deyərsiniz. Yaxşı mı? Dodaqlarımın halı. Şişi biraz azalıb, amma hələ göyləri falan qalıbdır. Üzümdə göy, həftə sonuna keçər. Göylər eyib yox deyə şey eləyə bilərəm, örtə bilərəm konturunu, nəsə şişi getsin.
Hə, o arxadakı ventilatorda üstünü örtmüşük ki, Səlim piskinə qoymasın. Yaşlığa doğru da girmişdim Olivia, mən duş əvəz gəlim. Duşlara baxayım. Biri düşdü əlimdən. Allahım. 16 manat, 17 manat. Dedim, qoyun kasaya ödəyəcəm. Dibində də bu qədər qalmışdı. Verdilər mənə ki, xanım git duşu al. Duşu qabı al, tök hayıfdır da pulunu da ödəmirsən. Əslində bu çox olmalıydı. Elə bil hardasa buradan olmalıydı. Şükürlər olsun duşu qabını alıb duşun kişi tökəndə ora. Bu qədər sındıba, bu qədər hissədə dağıtdı. Neyse. Oldu bu qədər. Düzdür, istifadəyə yenə yararlıdır, yaxşıdır. Amma hər şey yaxşılığa doğrudur. Neyse, əlimdə belə iyi gələ vurdum, belə xoşum gəldi. Sonra gəldim, elə bu duhidən fıskırtdım. Vanilla sevənlər üçün. Vanilla, vanil. Azərbaycanca vanildir usta. İngiliscə desən vanilla gedir, vanilya deyirlər, nə deyirlər. Adoptun bu, əslində ucuzda olsa, büdcəli olsa, Adopt yanılmıramsa Avropa istehsalıdır. Amber talisman. Ambre talisman. Belə. Bu dəqiqə 16 manat 99 qəpikdir yanılmıramsa. Yəni 17 manata yaxındır. Ya 15.99'da. 16-17 manatdır bu dəqiqə Oliviyalarda. Bir marketdən də sifariş edə bilərsiniz. Amma bir marketdə bu 21.55'dir hal-hazırda. O buraları endirimdədir. Vanil xoşlayanlar üçün bir nömrə. Əmbərin iyini deyə bilmərəm notunu. Amma vanil qalacalığı da normaldır. Bir gün hardasa qalır. Deməli, göyləri konsilerlə qapatdım. Dodağımın üstündə göy qapatdım. Artıq şişi biraz keçib oturacaq yerinə. Amma bu gedişlə 1-2 aya yarım qram da vurdum alım. Çünki mən bu dodağım bərbatdır. Nənəri o dünən İsrail günü ulduz deyir ki, əridək deyirəm yox. Birinci pul gedir cibimdən. Pulda qoyduq qırağa ağrıdır. O yatağınca üstü idarə edərik. Biri ilə yatıb yarısı, biri ilə dobra yarısı yatar. Hə, üstünə də biraz bu rəngli şeydir, balzamdır. Çünki maska, bura eləyirəm maska, amma yenə də buranı tutur. Mənim də burnumda əyrilik var. Mən bütün o pandemiya gün vaxtı geçsin, o günlər gəlməsin, ölürdüm də mən. Nəfəsim çatmırdı. Biraz soğuqda pis olmurdu. Sağlıyırdı, soğuq nəfəsi getmirdi o da qarda falan. Nəysə, gedirik fizioterapiya. Qonşumun sözü də bilmədən Evrənə mesaj göndərdi. Deyirəm, Allah ağzından eşitsin Evrən mesaj. Deyir, axı sən deyirəm, valla mən deyildim. Deyir, elə yaxşı, deyir, rus qızı üçün. Deyir, nə qəşən çubuqum var. Deyirəm, hansı çubuq? Mən deyirəm ki, oğlumu deyir. Deyirəm, oğlumu gör, baxdım, nə danışır. Deyirəm, hansı çubuq? Deyir, oyun filan nömrəli, bir zirkalino nömrə dedim. Maşından düşdüm. Rəngin də dedi, ağ dedi, qara dedi, boz dedi, yadımda qalma. Deyirəm, bəlkə hər hansı bir tanış filan gəlib. Nəsə sənədə qol çəkmişəm, yəni. Deyir, o axır şeydir. Dilənçi qadında ya. Dilənçi idi ya, nəsə satan qadın idi. Daha sən ona nəsə verdin. Dedi, qadın verirdi, kişi qoymadı. Ya sən vermişsən, o kişi. Başa düşməm, mən vermişəm, güya yanımdakı pul vermir. Deyirəm ki, orada. Deyir, sən idin də, mindin dedi, buradan düşdün dedi, deyir, öz gözüm. Deyirəm, nə bax, deyir, pozla o ki, gecə idi. Boşdur dedi, bəlkə oxşatmışam bilmirəm. Amma Evrənə mesaj göndərmişlər. Bambala maşınla, belə Superskoy maşını olan. Oğlum, mən deyirdim ki, Evrənə mesaj göndərib. Deyirəm, bilmirəm ki, deyir, yox, sən idi öz gözümü deyirəm. O vaxtı mən bilməmişim, orada bir şey yoxdur ki, mən azad qadınam. Amma mən olmamışam. Mən evin yanında minmişəm, düşmüşəm güya ki. Deyirəm, Evrənə mesaj göndərdin də. İndi bombastik, super popper krasavçıq çuvakım da var. Olmalı da Evrən elə qəbul edir. Zirkalino nömrəsi ilə. Bilmədim ki. Allah axırı xeyir eləsin. Bilmədim ki, kim idi. Nəysə, Evrənə mesaj göndərib. Gözünə görünüb Evrənə mesaj göndərib. Gərək çaskoyumuzu görəndə soruşum ki, hə qardaş. Bu ətrafda mənə oxşar yoxdur. Mən biləm, mənə oxşar insan çoxdur Azərbaycanda. Ona görə təəccüblənmirəm. Amma bu ətrafda eşitməmişdim. Oxşar olsun. Bu arada görüm bugün çatsam, halım olsa, saçımı rəngliyim.
Baxa bilmirəm, elə olanda ağ qarasına, qarası sarısına aləm qarışıbdır bir-birinə. Belə. İstəyirəm saçımı rəngliyim. O gün aldıqlarımı yox, məhz bunu stokdan götürdüm. 8-11 Ultra pepelni, svetla rusu, belə rəng olmalıdır. Bunun siz nəyi var? Çıxartdım, qoydum kənara. Bu bir dənə maskası var. Göy maskada. O bilirsiniz nə qədər gedir. Kraska, bu kraskanın üstə başqa kraskalarda qoyursan, bir damcısı bəs eləyir də o pepelnılığı saxlayır. Bu rəng olmalıdır. Mənim saçım bu dəqiqə bu rəngdir. Belə bir rəng olmalıdır. Mən demişəm də, mənim ana rəngim o 7-11 yaxın bir şeydir. Nə deyəcəkdim, bu da oxşayır. Yəni ki, mənə üz quruluşuma uyğundur. Biləm, axırı 1 olanda pepelnılıq olur. Onu 11 olsun, 1 olsun. Bu 1 olanda biləm pepelnılıq olur. Hə, bu ultra pepelni svetla rus idi. İndi bunu qoyacağıq başımıza. Təmin kargom gəldi. Demişlər 3 gün ərzində bugün gətirdilər. Hələ fikirləşirdim ki, həkimə gedəndə necə olacaq. Deyəsən Səlmin İdman kostyumudur buradadır. Ən böyük razmeri götürmüşəm. İnşallah ki, qaytarmalı olmaram. Normal əlini olar. Valla, bəyannaməni 2 dənə ayrı-ayrı sifariş üçün yazmışdım. Bilmirəm, indi 2 sifariş bir yerdə gəlib, ya yox. Açarıq, baxarıq. Amma bundan əvvəlki sifariş hələ də skalatdadır. Yadınıza gəlir, Bershka sumkası demişdim. Hələ də o oradadır. Bershka sumkası qalıb. Broşka ilə tamamlansın deyənə zakaz vermişdim. Bijuteriya zakaz vermişdim çünki endirimlər olmalı idi. Bizim də göylərim dən buralarda qalıb. Burada siz nə göydü? Keydici minə vurmuşdum. Mən geridə ağrıdır mənim. Görə indi bu 2 bəyannamə bir yerdə o idi. 2 zakazın. Görə ikisi də içində olacaq. Açanda baxarıq. Temu bağlamasını açaq. Elə xoşum gəl belə atırlar. İstəmə mənim elə atanım yoxdur. Görək. Nələr gəlibdir, hansımı 2 bağlamamı gəlibmi, o kitablarımda oxuduğum, oxuyacağım, bu kompüterdə, o orqanayzerların içində dukülərdir, hələ 2 elə orqanayzer, 2-3 belə elə orqanayzerdə dukum var, maşallahlar olsun, oyunlar olsun, kitab şkafı kimi belə doldurum, duxlarım çox olsun. Duxilərim, xərcimlərim. Nəysə. İndi axırda deyəcəm, Səlimə oldu kostyum ya olmadı. Bu Səlim uşqamın kostyumudur. Belə. Valla ən böyük razmerini götürmüşəm. Köynəyi olar məncə. Köynəyi olar məncə. Materialı falan yaxşıdır. Yadımda deyil, çünki orada qiymətlər dəyişir. İstəsəz kodunu falan verərəm. Bir kapşonu da var. Görək şalvarı necə olur. Məncə olar, bu da şalvar. Arxa üzünü göstərirəm, qabaq üzü baxın. Belə cibi ilə, isti belə kostyumdur. Gələk belə tipdə özümə şalvar zakaz verim. Arxası. Allahım, cibləri qabaqdadır. Hə, mən belə yaxşı keçən il almışdım. Üstü var, altı qışların arası sürtüldü, piskinə düşdü, tullamalı oldum. Buna görə ayrıca gəlib belə sifariş edeyim. Hamısını bir yerdə çıxardaq. Bu arı yağıdır, arı zəhəridir. Mən oynaqlarımda artroz var. Problemim var. Deməli, tigr yağı, pələng yağı almışdım. Çox gözəl təsir edir. Bunu da təriflədilər. Dəyişiklik olsun deyə alın. Bir daha nələr? Bijuteriyalarımın, gümüşlərimin hamısı gəldi mi? Burada qoymuşam. İndi bir açıb göstərəcəm. Deməli, bu bijuteriya olmalıdır. Bu dəqiqə açım. Təki bijuteriyanı bəyənmişdim. Çox qəşəngdir. Bu belə. Nə qəşəng. Oradan ora, buradan bura. 8 nömrə, yəni 18 razmer seçmişdim. Və çox qəşəng idi. Barmağım olurdu. Neçə dəfə də taxmışdım. Çox bəyənmişdim. Bu da bu. Gümüş deyil bijuteriyadır. Yaxşı olur. Bəyəndim. Yəni, öbürsünü də göstərəcəm sizə. Çox bəyəndim. Hətta biraz böyükdür.
bunu sifariş vermişdim. Dəfələrlə taxmışam, sabunla da yumuşam. Mən əlimi yuyanda nə olur olsun çıxartmıram, çünki unuduram. Bu da bu, çox qəşəngdir. Hələ birində zakaz vermişəm. Gümüşünə əlim gəlmədi, zakaz verim 30 manatadır. Bijuteriyasına o yoldadır hələ. İndi moddur, dəbdədir. Modadadır. Dəbdədir. Deməli, duxu, bu yeri duxu deyir. Mod. Hə, dəbdədir, qat-qat 3 dənə üzüyü taxır. Bir-birinə də belə zaçıpqa ilə də qəşəngdir. Bəyəndim. Görək dayışı nə var. Gümüş olar da, yəqin ki. Ne qəşəng bağlayıblar. Gümüşdür. Neyse. Qabı da var, nə qəşəng. Ayda, super. Bu, məndə bunun su yolu deyirlər. Belə məndə prostoyda var. Amma deyilənə görə gümüşdür. Hardasa probu olmalıdır bunun. Dəqiqə. Burasını elə dolaşdırıb göndəriblər. Görüm aça biləcəm ya qaytaracam. Mən bunu belə həvəslə gözləyirdim ki, su yolu gümüşü. En sonunda açdım. Valla güya ki gümüşdür. Hardasa yazılmalıdır gümüş probu. Valla mən bunu açanca dəli oldum qaldım. Hardasa olmalıdır. Valla bilmirəm. Gümüşdür, gümüş deyil. Amma mənə bunu gümüş adı ilə satıblar və bijuteriya qiymətinə indi taxacam boynuma. Bu boynumdakini amma Marika Silver'dən almışdım. Taxdım boğazıma. Bu nə? Hə, bunlar ikisi də mirvari kolyelərdir. Deyilənə görə əsl mirvaridir və prisnavidna, yəni ki, hardan açılır. Ömrüm boyu bilmədim də nə hardan açılır. Bir dəqiqə. Bundan 2 dənə olmalıydı. Biri hanı bəs? Muncuğa oxşayır, amma yazıblar vallahi ki, əsl mirvaridir, neysə. Bu da gümüş olmalıdır və su yolu gümüşüdür. Kakra saatımdan taxmağa almışdım. Taxaq qolumuza. Razmeri uyğun gəldi. İndi bunu da boynumuza taxaq, türklər kimi hamısını qataq. Adətən belə taxıraq üst-üstə. Nə ya? Nöşətdim bura. Üzüyümüzü də dəyişək yerlərini. Bu dəfəkin bura taxaq, keçən dəfəkin bura taxaq. Görək, çaşmışam, mən 2 dənə mirvari zakaz vermişəm. Siz onu bilirsiniz. Bu nə? İnansız bilmirəm. Yadımda deyil. Nə qəşəng karıqqası var. Bu da mirvaridir. Bu ondan da qəşəngdir. Amma hardan açırlar? Oyunki gümüşün kimidir. İkisini də qoyaram bir yerdə. Bir dəqiqə açım. Bu da mirvaridir. Bu da heç mirvaridir. Bu amma boz rəngdədir. Və bu necə açılır? Ay başladım. Necə açılır bilmədim. Açım, amma qəşəngdir. Açdım. Bu ondan da qəşəngdir. Bu boza çay. Deyəcəksiniz ki, 2 dənə eyni tip mirvarinin insan yaxşı görünür. Deyin, neyinirəm. Mən əvvəl birini zat deyəsən, mən bunu, bu boz rəngdə olanı, ya hansınısa çaşıb su yolu tək belə görmüşdüm. Sifariş verəndən sonra gördüm ki, 2 dənə mirvari vermişəm, su yolu deyil. Amma türklər kimi taxdım, xoşum gəldi, yaxşı görünür, qalsın, həkimə belə gedərəm. Həkim deyər, görəsən buna nə olub. Belə. Vroci bu, все. Hamısı gəldi, qaldı indi bir dənə broşkamla sumkam, bir də o tək üzüyüm, görək. Üzüklər, prosto üzüklər qəşəngdir, həqiqətən bəyəndim. Bu da gümüşdür, elə qəşəng taxaram gündə. Mən bunun təbii qaşlarla olanlarım var. Gedirəm. Bura gedirəm. Hər zamanki kimi fizioterapiyaya gedirəm, yazılışa. Səlim də düşmüş dalımca gəzməyə aparma. Fizioterapiyadan sonra birinci həm hava tez qaralır, həm də fizioterapiyadan sonra çox şey eləmək olmazdı ona görə.
naqruska eləmək olmaz. Bu arada göylərim gedib. Bir-iki dənə göy qalıb, onun konsilerini örtmüşəm. Dodamın üstündəki göylər bilirsiniz nədir? İğnə vurdurdum vokal inyeksiya кейsin. O yüzden. Dodamın da şişi demək olar ki keçib. Gedişlə yerinə oturandan sonra desin yarım qramda bir neçə aya vurduracağım. Nəysə elə yeni iləcəm fikirləşərəm. Belə. Deyim, bir dənə video çəkeyim. Səbrim çatsın birini. Görürsünüz ki, səbrim deyəndə ki, vaxtım çatsın. Görürsünüz ki, mən sizin için çalışıram. Amma sizdən bir dənə xahişim olacaq. Harada məni izləsəz, YouTube'da, Instagram'da, TikTok'da fərq etməz. Məni follow edin, subscribe edin. Yəni izləməyə alın, izləyicim, takipçim olun və zınqrov işarəsini tıklayın ki, hər dəfə paylaşım olanda dərhal bildiriş olsun. Sevənlər və sevməyənlər, onsuz da kənardan izləyirsiniz. Sevənlər sevdiyi üçün və sevdiyiniz üçün hər kəsə deyin ki, sevdiyim bir Rəhmə xanım var, gözəl blogerdir, gözəl paylaşımlar edir. Gəlin dəstək olaq, artıraq. Onun da baxış sayı artsın, qazancı bol olsun. Əngəlli övladı var, ona baxa bilsin. O buralardan nəyim əskikdir. Valla çalışıram, vuruşuram, özünüz görürsünüz. Özdə səmimi qəlbdən ki, sizə maraqlı olsun. Amma bacardığım qədər. Yəni ki, mənim qazancım çox olsa, əlbəttə ki, mən bahalı son model iPhone da alaram və yaxud o Samsung'un nə 10 var, onu alaram, kamerası yaxşı olan, yaxşı bahalı kamera alaram, montaj proqramları yazaram ki, daha keyfiyyətli, daha yaxşı olsun. Amma bunun üçün qazanmalıyam. Ona da siz inşallah yardım edərsiniz. Çünki mən sizin için çalışıram, yaxşı izləyicilərimə canım qurban. Pislər də həmçinin desin öz yaxın özləri izləməyə alsın. Çünki pislər deyəndə ki, məni istəməyənlər, məni istəmirlərsə pis deyil. Bir xanım var, deyir ki, məni istəyənə Allah da istəsin. Deyirəm ki, ay filan kəs, onun devizi elədi də. Məni istəyəni Allah istəsin. Ola bilsin səni kimsə istəmir, amma Allahın yanında elə gözəl bəndədir ki, onu istəyir Allah. Amma səni bəyənmək məcburiyyətində deyil ki, və yaxud səni həqiqətən çox istəyir. Amma insan kimi yaxşı deyil, Allahın yanında günahları var, o nə sözdür? Necə, yəni, məni izləyəni Allah istəsin. Allah, məni istəyəni də istəməyəni də Allah özü hər kəsin əməlincə, ürəyincə versin. Yəni, pis deməyək, nə olsun məni istəmir. Amma məni sevməyən deyək. Sevməyənlər də məni izləsin, kənardan izləyirsiniz. Sizə birinci növbədə lazımdır. Sevməyənlər məni daha çox izləyir. Hə, zınqrov işarəsində tıklayın və tanış bilişinizə deyin. Zəhləm getdiyi bir Rəhimə var. Ona abunə olun. Baxın, görün niyə zəhləm gedir. Onda mənə haqq qazandıracaqsınız. Sizləri sevirəm, sevənləri də sevirəm, sevməyənləri də sevirəm. Əminəm ki, necəsiniz, kanalıma abunə olacaqsınız, takibə alacaqsınız, takipçim, izləyicim olacaqsınız və öz yaxınlarınıza bildirəcəksiniz. Virtual ailəmi, videolarıma baxış sayımı artıracaqsınız. Çünki baxıram ki, maşallahlar olsun artır. Amma baxış sayım azalır. Məni sevmirsə, istəmirsə, niyə yazılır? İzləyirsə, niyə izləmir? Mənə o maraqlıdır. Zəhmətimi yerdə qoymayın, dəyərləndirin. Elə bir çətin şey deyil. O gözəl barmaqlarınızı birdən tıklayırsınız, izləməyə alıb abunəçim olursunuz və tıklayırsınız, zınqrov işarəsini tıklayırsınız. Like da qoya bilərsiniz, dislike da qoya bilərsiniz. Motivləşdirici rəylərinizi, şərhlərinizi yazın, məni motivləşdirin. Bəyənməyənlər boş-boş yazmasın, özünə biraz hörmət eləsin. Sizləri sevirəm, sevənləri də, sevməyənləri də. Sevənləri də, sevməyənləri də Allah özü hər kəsin, mənim də, sevənlərimin də, sevməyənlərim də ürəyincə versin. Yox, xanım düz demir. Hörmətlərimdir, mən istəyənə Allah istəsin. Yox, düz demir. Mən elə demirəm. Və bu arada gümüşlərin hamısının bağlanma yerində 925 prob var idi, amma daha bilmirəm nə qədər dəqiq gümüşdür. Amma gümüşə oxşayırdı. O buraları çıxartdım, bir dənə bu qaldı. Bunu da yazmışlar. Buna da, bu adi olana da. Karobkada olan. Əslində karobka ilə bunun arasında o siyarı var ya, karobkada çıxdı, bu karobkasız. Fərq bilirsiniz nədir? 1 manat 50 qəpik ya 1 manat fərq var. Bu adidir, zastyoşkası, onunki biraz Abrazavonski teatrda deyilir. Və qutusu var, hə. Valla ikisi də bilmirəm mirvar deyə yox, Prisnavidin, yəni ki, çay mirvarisi yazmışlar. Mənim belə var, gümüş bağla, neysə, xoşum gəlməyən mirvarlar, balıq bürcəyəm axı, hə. Xonçadan tort almışdım, yadımdan çıxdı göstərməyə. Belə şəkər halvası aldım, 3 manat 50 qəpiyə və bamiyə aldım. Bu da neçə idi? 3.50, ikisinə bir yerdən 6 manat verdim. Mən qədər şirniyyat yiyən, özdə güya mənə olmaz kökəlmək.
belimə filan. Bu da endirmə düşmüşdü 6 manat 99 qəpiyə.